Bakı Konqres mərkəzində Azərbaycanlı tələbələr və məzunlar platformasının birinci hesabat seçki konfransı keçirilir. Bu hesabat seçki konfransının nəticəsində ASAP-ın yeni sədri müəyyənləşəcək. Konfrans öz işinə Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi və şəhidlərimizin əziz xatirəsinin 1 dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Tədbiri kiriş sözü ilə ASAP-ın sədri Heydər Əhayev açdı. Daha sonra ASAP-ın icraçı direktoru Rafail Hacibəyli hesabat mətni ilə çıxış edərək bildirdi ki, Azərbaycanlı tələbələr və məzunlar platforması xarici universitetlərin Azərbaycanlı tələbə və məzunlarının bir araya gətirən, onların şəxsi, peşəkar, təhsil və sosial fəaliyyətlərinə dəstəkleyən, xarici icmalara inteqrasiyasını təmin edən şəbəkədir. Əsas missiyamız beynəlxalq müstəvidə ölkəmizi layiqincə təmsil etmək. Gənclərimizin xarici icmalara müsbət təsirini artırmaq üçün onlara lazımi bilik və bacarıqlardan təmin etməkdir. Qeyd olunub ki, ötən dövr ərzində 27 ölkədən 8000-dən çox tələbə və məzun ASAP-a üzv olmuşdur. Sonra konfransda 2021-2023-cü illərdə görülən işlərə və platformanın fəaliyyətinin yekunlarına dair hesabat xarakterli video çaxnı nümayiş etdirilib. Daha sonra Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Gənclər siyasəti və idman məsələləri şöbəsinin sektoru müdiri Əmid Nəsibov çıxışlarında gənclərin cəmiyyətdəki rolundan söz açaraq ASAP-ın son seçki ilə ərzindəki fəaliyyətini yüksək qiymətləndirir. Azərbaycan Respublikası Gənclər fondunun icraçı direktorunun müavini Qadir Xəlilov da çıxışında ASAP-ın Gənclər fondu ilə birgə həyata keçirdiyi uğurlu layihələrdən bəhs edir. Bu gün biz ə, Azərbaycan tələbə və gənclər platforması, məzmunlar platformasının birinci hesab açılış konfransında iştirak etdik. Artıq 3 illik bir fəaliyyət göstərən bu platforma kifayət qədər böyüklük görmüşdür və biz deməli platformada bu birlikdə bu illər ərzinə görülmüş işləri dinlədik. Cənab prezidentin strategiyasına uyğun olaraq, gənclər strategiyasına uyğun olaraq görülmüş bu işlər həm Azərbaycan da, həm də xaricdə yaşayan tələbə olan ə deməli gəncləri əhatə edən bir deməli layihələr üzərindən qurulmuşdur. Daha çox bu da ə deməli tələbələrimiz və məzunlarımız arasında şəbəkələrin şəbəkələşməsinin qurulması və qurulması istiqamətində olmuşdur. Eyni zamanda 44 günlü müharibə dövründə də biz bu platformanın kifayət qədər böyük işlər gördüyünə şahid olduq. Bu illər ərzində yüzlərlə tələbənən birləşdirən bu platforma gələcəkdə də fəaliyyətini bu formada iştirak etmə davam etməyə davam edəcəkdir. Biz də Gənclər Fondu olaraq tam şəkildə bütün dəstəklərim dəstəyimizi həmişə bu platformaya veririk. ASAP-ın yeni tərkibdə idarə heyəti formalaşdıqdan sonra sədr və sədr müavini vəzifəsinə namizədlərin adları onlayn formada elan olunaraq seçkilər keçirilib. Fariz İsmayılzadə sədr, Rafail Hacıbəyli isə sədr müavini seçilib. Bu günləri ASAP təşkilatının deməli seçkiləri keçirildi və hesabatı dinlənildi. Həmin seçkilərdə mənə etimad olundu. Mən yeni sədr seçildim mən bu etimada görə təşəkkür edirəm və hesab edirəm ki, ASAP-ın işləri üçün çox böyük imkanlar var. Xaricdə təhsil almış Azərbaycanlı tələbələr, məzunlar Azərbaycanı çox gözəl təmsil edə bilərlər müxtəlif forumlarda, müxtəlif platformalarda Qarabağ reallıqlarını daha doğru çatdıra bilərlər və bu istiqamətdə biz növbəti il arzında işimizi quracağıq. Azərbaycanlı gəncləri, xaricdə təhsil almış gəncləri, məzunları birləşdirib müxtəlif tədbirlər vasitəsilə müxtəlif xüsusilə sosial şəbəkələr vasitəsilə Azərbaycan reallıqlarını dünyaya çatdırmağa çalışacaq. Sonda isə ASAP-ın yeni idarə heyəti xeyirətə fotosu çəkdirib